Novruz Gəncəlinin yüzilliyi. Sadıqov Novruz İsmailoğlu 1921-ci il sentyabr ayının 12-sində Bakı şəhərində dəmirçi ailəsində anadan olmuşdur. 8 yaşında ikən atasını itirmiş, böyük qardaşının himayəsində yaşamışdır. 1938-ci ildə böyük qardaşının vaxtsız vəfatı ailənin vəziyyətini ağırlaşdırmışdır. O, həm toxuculuq fabrikində işləməli, həm də təhsilini davam etdirməli olmuşdur. 3 saylı Beynəlmiləl Orta Məktəbini bitirib, Adını Filologiya Fakültəsində daxil olmuşdur. Eyni zamanda kitabxanada Azərbaycan şöbəsinin müdürü, İncəsənət Müzeyində ekskursiya rəhbəri işləmişdir. Bakı Dövlət Təhlükəsizlik Orqanlarında, Azərbaycan Gəncləri Qəzetinin redaksiyasında ədəbi işçi, Azərbaycan Jurnalı redaksiyasında baş redaktor müavini olmuşdur. Yazıçılığa erkən yaşlarından başlamışdır. Hələ 22 yaşı olarkən Şairin Odlu Ürək adlı ilk kitabı Işıq Üzü görmüşdür. Ömrünün sonuna kimi yazıb yaradan şairimiz Novruz Gəncəlinin sağlığında ikən 14 kitabı çap olunmuşdur. Dağlar, Unudulmaz Günlər, Şeirlər, Üç Dost, Mənim Mahnılarım, Gönüllər Açılanda, Ədəbi Dost, Unuda Bilmirəm, Piyeslər, Şah və Tutuquşu və s. kitabları nəşr edilmişdir. Novruz Gəncəli 1995-ci il oktyabr ayının 9-da Bakıda vəfat etmişdir. Maşdağa qəbristanlığında dəfn olunmuşdur.